Hoş gördük ağa ahund. Deyirəm yani salam aleyküm ağa ahund. Estağfirullah tövbe yarabim qata. Ha, nədir? Forsuna sıxışdırıb bizi ilə kəlmə kəsmək istəmirsən? Bizdə fors olmaz oğlan, biz Allah nökəriyik. Gecəmiz də, gündüzümüz də o gözə görünməzlə ixtilatda keçir. Qəbristana niyə gəlməmişdin? Deyirsən Allah nökəriyəm, bəs Allah nökəri öz bəndəsinin pis gününə təşrif gətirməz? Bəndəsinin hə, amma Allahsızın yox. Toşa, Allahsızın axırı elə olar. Şimdi Allahsız? Allahsız? Çalpapaq gələmdir. Allahsızdır. Burada məni qanıma qəltan eləsən de deyəcəyəm, Allahsızdır. Nə Allahdan qorxurdur, nə də şeytandan. Hayatı onan sənin nə həyasız olurmuş, hə sizin tayfa? Bir adam ki ömrü boyu yetim yesirin dərdinə qalsın. Necə dilin dönür ona Allahsız deyəsən? Heç saqqalından utanırsan? Yetim yesirin əlindən tutmaq müsəlmanın borcudur oğul. Biz hamımız bu əməlin sahibiyik. Gəray bəy də. Niyə sustun? Söz soruşuram səndən. Mən sizin siyasətə falana qarışan deyiləm. Heç nədən də xəbərim yoxdur. Nə köhnə hökumət üzrən, nə də təzə hökumət üzrən. Günorta namazının vaxtını ötürürəm. Sən Allah, burax çıxım qoyum gec. Səni saxlayan var burada. Rədd olaraq cəhənnəm olursan ol. Ho! Vərəd uzna! Hə, nə oldu, niyə diyandın? Çağırdım, mən də diyandım da. Vələd uzna da, dın? Estağfirullah, dövbe yarəm. Qasım. Mən ölüm, o teatr çıxartacaqsınız ha. Peykanının axundunu da salora. Cilafın yekəsiymiş, heç xəbərimiz də yox. Neynəm sənə yenə? Axundu soruşuram, ya sağ salamatı? Və baş kəsən zada, ha? Ha, onda Cəlalı gör. Mətinin o yazır. Haradadır Cəlal? Mənim köhnə paqqılı eləyəm.